Bərdə rayon Şirvanlı kəndində yaşayan Güldanə Aslanova bildirir ki, onun həyat yoldaşı yataq xəstəsidir. Deyir ki, Mədət Aslanov şəkər xəstəliyi səbəbiylə bu vəziyyətə düşüb. Vətəndaşa daha öncələr ikinci qrup əlillik təyin edilib və aylıq müavinət verilib, lakin artıq dayandırılıb. Güldanə Aslanova oğlunun fəhləliyi edərək qazandığı məvacibdən əlavə ailənin heç bir gəliri olmadığını bildirir. Onun sözlərinə görə məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 2 dəfə müraciət etsə də imtina cavabı verilib. Təfərrüatlar, video reportajda. Qonşuda maşında avariya düşdü 2003-də. Ondan sonra da dayılar sağalmışdı, elə bir ona mına susulub, evi dolandırırdı, kreddə, heyvanımız adımız var idi. Hamısı satıldı buna, indi də şəkərə tutulub, taksi heç nə eləyə bilmir. Elə gücün içəri söylədi, ağaşına zatla gücün içəri söylədi. Elə bir, belə oturaq vəziyyətdə qalır. Elə uzanlı, oturaq, boynu quruyubdur, onurğası quruyub. Gəncəyə getdik, da pul lazım oldu, biz də sala bilmədi yemərtiyə. Dayandırma pensiyası. Aha. Və 2 dəfə də vurdunuz, imtina gəldi. Və imtinanda əsassız hesab edirsiniz. Bəli, mən müraciət edirəm. Pensiyasını versinlər, bu da getsin müalicəsinə. Və siz deyirsiniz, evdə neçə uşağınız var, xan? Bir oğlandı, bir qız. Aydındır. Və işləyən də bu idi, indi yəni pensiyasından dolanırdınız, indi o da yoxdur. Oğlum əskərlikdən gəlib, bax bu döyüş vaxtında, o əskərlikdə idi. Aha. 8 ay əskərlikdən gəlib, fəhlə işləyir. Pensiyası kəsilib, imkan yoxdur həkim aparaq. Qalıb belə yerdə. Qılçası yox kimidir, qatlanmır, eləmir, üç yerdən qırıqdır bu qılçası. Aha. Nə qədər? 12 santı gödəklik var. Aha. Da bir pis vəziyyətdə. Neçə qrupla alırdı? İkinci. 3 yerə krediti yığışıb qalıbdır. Nəfər olacaq bilmirik heç. Ödəyə bilmir. Mən inanam ki, bir daha Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, cənab Sahil Babayev ailənin məsələsini nəzarətə götürəcək. Düşürsə, vətəndaşın problemini tez bir zamanda həll edəcək. Çünki mən bir neçə çəkiliş eləmişəm. İnanın ki, məsələn, adam var ki, ikinci qrupu gözləyirdi, ona birinci qrup verdilər. Ömürlük verdilər. Yəni, düşürsə, ona problem yoxdur. Onsuz da eləyəcəkdir. Mən buna adım qədərəndim. Və bir daha Aslanov, Mədət, kim oğlu? Qədiroğlu. Cənab Nazir, ola bilər ki, həkimlər doğrudan da düzgün doldurmur. Ola bilər ki, siz adi fikirləri belə çatdıra bilmirlər. Öz haqların adamlar var. Burada görsün, gedən çəkilişi. Görürəm ki, buna düşmür. Nə tək qışqır danışsa, görürəm, ay anam, mən səni çəkə bilmərəm, sən yalan danışsın, sənə düşmür. Mən də məsləhətləşirəm, həkimlərlə yoxluyurum. Amma görürsən, bəzən düşən adamlar olur. Elə sözün, elə danışır ki, elə qorxa danışır ki, adam məhətdən qalır. Bilmirik də, yolun bilmirik düzətmək. Ona görə sizə müraciət edirik. Aydındır, mən inanam ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi özünə gələnə, əlindən gələn köməkliyi həll edəcəkdir.